Salam. Bu dərsimizdə kəsrlərin bölünməsi haqqında məlumat verəcəyik. Nuray Günərzində kitabın 7də 2 hissəsini oxumuşdu. Nuray hər gün eyni qədər kitab oxusa, kitabı neçə günə oxuyub qutara bilər? Suala model əsasında cavab verək. Kitabın səhifələrinin sayını şərti olaraq 7 bərabər hissəyə bölsək, Günərzində bu hissələrin ikisi oxunmuşdu. Müşahidə edirik ki, Nuray eyni qaydada kitab oxumağa davam etsə, bütün kitabı 3 tam 1/2 günə oxuya bilər. Alınan 3 tam 1/2 ədədini adi kəsr şəklində ifadə etsək, 2/7 kəsrini almış oluruq. 3 tam 1/2 bərabərdir 2/3 * 2 + 1 = 2/7. Alının 2/7 ədədi isə verilən 7/2 ədədinin tərsi olan ədəddir. Alınır ki, 1/7/2 = 2/7. İndi isə adi kəsr şəklində verilmiş 2 ədədin bölünməsini nəzərdən keçirək. Məsələn, 6/5 ədədini 4/3 kəsrinə bölək. Əvvəlcə 6/5-i 6/5-ə vurub 1 kimi yazırıq. Daha sonra bölürük 4/3-ə. Sonra isə 1/4-də 3-ü hesablayırıq. Biz də bilirik ki, 1/4-də 3, 3/4-ü verir. Yəni yazırıq ki, 6/5 * 3/4. 6-nı 3-ə vurub məxrəcə, 5-i 4-ə vurub surətə yazırıq. Yəni 18/20, o da bərabərdir 9/10 = 1 tam 9/1. Deməli, kəsrləri böldüyümüz zaman birinci kəsri ikinci kəsrin tərsi olan ədədə vururuq. B-də A böl D-də C bərabərdir B-də A vur C-də D bərabərdir B-də AD Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.